Mən yenə deyirəm, mən şəxsən bu ideyaların əleyhinə deyirəm, müsbət baxıram. Əgər bir şey alınarsa alınsın, amma bu qeyri-demokratik olacaqsa, yəni bu insanlarla bu olmayacaq. Uzun sözün qısası. Yəni bu şəkildə olmayacaq. Və bu şəkildə təbliğ etməkdə insanları aldatmaqdan başqa bir şeydir. Türk Birliği dövlətlərində birləşən dövlətlərin başçılarının hamısı avtoritar liderlərdir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı siyasətçi Azər Qasımlı deyib. Siyasətçi bu birlikdəki liderlərin heç bir ideologiyasının olmadığını, onların yalnız daha çox talamaq və əbədi hakimiyyətdə qalmaq maraqlarının olduğunu bildirib. Mən bu ideologiyaya qarşı deyiləm. Ancaq Türk dövlətləri müasir və demokratik idarəçiliyə əsaslanacaqsa, yalnız bundan sonra Türk Birliyinin yaradılmasından danışmaq olar deyə Azər Qasımlı əlavə edib. Bu birlik nə kimi bir birlik olacaq? Yəni bu sadəcə bir etnik bir birlikdir. Yəni yalnız bunun üzərində mi qurulur? Əgər bunun üzərində qurulursa, burdan yaxşı bir şey çıxmaz. Yəni, konseptual olaraq, etnik birliyin olması bir fundament olaraq, yəni, deyəm ki, ev tikirik və hamımız qardaşıq, yəni, hamımız bu etnik olaraq türkük. Bu baxımdan bunun bir fundamental olaraq yaxşı bazisini qoymuş oluruq, razıyam. Amma bu yetərli deyil. Yəni, yalnız etnik zəmində birlik yaratmaq yetərli deyil. Bu, heç bir müsbət bunun nəticəsi olmayacaq. Daha çox şeylər lazımdır. Yəni, hansı dəyərlər bizi birləşdirir? Bizi birləşdirən yalnız odur ki, biz türkük, yoxsa başqa dəyərlər də olmaq. Əgər dəyərlər olmayacaqsa və bu dəyərlər masir olmayacaqsa, mütərəqqi olmayacaqsa, bu birlikdən heç nə çıxmayacaq. İndi masirlik, mütərəqqilik və o cümlədən də məsələn, konstitual tərəfi, yaxud dəyərlər tərəfi. Hamısı avtoritar rejimlərdir. Bunların heç biri nə türkçüdür, nə islamçıdır, nə kommunistdir, nə bilmirəm, liberaldır, heç nədir. Buna heç bir ideologiyası yox, heç birinin. Nə İlham Əliyevin, nə Bardı Muhammedovun, nə Nazarbayevin, nə də ki, başqa birilərinin. Bunların yalnız bir ideologiyası var. Daha çox hakimiyyətdə qalmaq, öz xalqını daha çox talamaq, daha çox var mülk sahibi olmaq, ölənə qədər də kreslo oturmaq. Bunların başqa heç bir ideologiyası yoxdur. Yəni bu, düşünün, Tokayev çıxır, bayaq mən onu qeyd etdim. Bu kimi xaotik bir vəziyyətdə xalqına müraciət edir və müraciəti də rus dilində eləyir. Mənim də diqqətimi çəkdi o. Yəni, əksər müraciətləri rusca idi bəli. Bəli, qazaq dilində müraciət etmir. Yəni, bu göstəricidir. Hansı türkçülükdən danışır, hansı turandan danışır, kimləri birləşdirir. Mən yenə deyirəm, mən prinsip olaraq bunun əleyhinə deyiləm. Prinsip olaraq. Amma bu ölkələr demokratik olacaqsa, bu ölkələr insan hüquq və azadlığını qəbul edəcəksə, bu ölkələrdə hakimiyyətlər dəyişəcəksə, bu ölkələrdə masir, demokratik bir sistem qurulacaqsa və bu ölkələrdə bazar iqtisadiyyatı olacaqsa, yəni monopoliyalar, inhisarlar, korrupsiyalar filan yığışdırılacaqsa, hakimiyyətlər müvəqqəti olacaqsa, bax bu dəyərlərlə yola çıxıb türk birliyini yaratmaq olar. Onun siyasi də, iqtisadi də, hərbi komponenti də daxil olaraq. Bunlar olacaqsa, deyəlim ki, etnik komponenti də buna bir güc qatacaq, bir bazis olaraq. Burada mən razıyam. Amma yalnız bizim soy olaraq türkük, amma mənə də bağışda korrupsiyonerdir. Yəni, o korrupsiyoner güya türkdür, o korrupsiyoner türkdənsə, qeyri korrupsiyoner, məsələn, rus daha yaxşıdır. Açıq deyirəm. Çünki yeri gəlmişkən, Azərbaycanın özündə, elə Qazaxıstanda da, indi biz müqayisə ediriksə, elə Türkiyəyə də aiddir məyə mənada. Bizim daxilimizdə yalnız türklər deyil də, talışlar da var, ləzgilər də var, avarlar da var, fərqli-fərqli xalqların nümayəndələri də var. Yəni, bunları biz yox kimi görə bilmərik axı. Ona görə biz etnik məsələni qabarda bilmərik burada. Aynen, çox teşəkkür edirəm. Heç bir halda qabardır. Bu yanlışdır, bu bizi
necə deyim, faşizmə gətirib çıxardır sonucu etibara. Müsbət bir şey gətirib çıxartmayacaq.